Vurğusu birinci sözün üzərinə düşən mürəkkəb sözləri müəyyən edin. Ot biçən sözündə ən azından mürəkkəb sözdür. Biz də bayaq dedik ki, mürəkkəb sözlərdə əksərən vurğu sonuncu hecələrə düşür. Məsələn, istisna az söz vardır. Məsəl üçün qızıl gül sözündə qızıl gül deyə tələffüz vardır. Bunu götürmürük. Yəni ki, vurğu ikinci hecadadır. Hə, bax elə cavab A variantı, B variantına baxdıqda elə qızılgül sözünü buradan görürük. Bax, Ağdam, Ağdaş, Ağsu, Göyçay, Göygöl. Bu kimi sözlərdə bax dünya görüşü, dünya görüşü, dünya görüşü olmur. Dünya görüşü. Bax, dünya görüşü, qızılgül sözlərini yadda saxlaya bilərsiniz bunu yadda saxlamaq üçün. Vurğusu mürəkkəb sözdə əvvəlinci sözün üzərinə düşən sözlərə aiddir. Bir də rayon adları vardı. Ağdam, Ağdaş, Ağsu. Bir də G ilə başlayan Göygöl, Göyçay sözlərini yadda saxlaya bilərsiniz ki, mürəkkəb sözdə ilk sözün üzərinə vurğu düşür. Yəni 22-ci testdə cavabımız olacaq B variantı.